tutub demək istəyirəm ki, yəni bizim bu təşkilatın adını da Ali rəhbərlik, möhtərəm cənab prezident tərəfindən bizim təşkilatın adı verilmişdir. Yeniləşən dövlətə dəstək. Çünki möhtərəm prezidentimiz doğrudan da Azərbaycan dövlətini sözün həqiqi mənasında yeniləşdiribdir. Çox modern, çox demokratik, çox qüdrətli, həm iqtisadi cəhətdən, həm hərbi cəhətdən, həm siyasi cəhətdən, həm milli birlik sabitliyin möhtəşəmliyi baxımından çox güclü bizim dövlətimiz var. Amma mən özümü bir çox bəzi bizim rayonların icra başçılarına özümü tutub və onlardan xahiş edirəm ki, bizim bu təşkilatımıza ofis məsələlərində yardım etsinlər. Mən çox xahiş edirəm. Çünki bizim bu təşkilatımız, bizim 10 minlərlə üzvlərimiz təmənnasız olaraq gecəli gündüzlü Ulu Öndər siyasi kursunun əbədliyi uğrunda, möhtərəm cənab prezidentimizin möhtəşəm uğurlu islahatlar kursuna dəstək məqsədindən, Doğma Qarabağımızı işğaldan azad etmək məqsədindən bizim bu təşkilatımız qurulubdur. Çox hörmətli birinci vitse prezidentimiz bilirsiniz ki, erməni təbliğat maşınını Mehriban xanım Əliyeva dünyada darmadağın etmişdir. Siz bilirsiniz ki, çox hörmətli deməli Heydər Əliyev fondunun birinci vitse prezidenti Leyla xanım Əliyeva, baxın, Amerika Birləşmiş Ştatları kimi super bir dövlətin 27 ştatında Xocalı soyqırımı erməni vəhşiliyi artıq tanıdılmışdır. Bu böyük bir uğurlardır. Ona görə də mən üzümü tutub bizim nəinki icra başçılarımıza, üzümü tutub Azərbaycanın bütün məmurlar ordusuna, bütün nazirliklərə, bütün nazirlərimizə üzümüzü mən tutub deyirəm. Üzümüzü mən xalqımıza, gənclərimiza, necə deyim, bizim anabacılarımıza, bizim sahibkarlar ordusuna, bütün Qarabağ, qəhrəman Qarabağ veteranlarına, qazilərimizə üzümü tutub deyirəm və çox xahiş edirəm. Bizim bu təşkilata dəstək olsunlar, bizim bu təşkilata üzv olsunlar. Doğma Yeni Azərbaycan Partiyasımızın sıralarına daxil olsunlar. Ulu Öndər Yeni Azərbaycan Partiyasını yaradanda onu ümumi xalq hərəkatı kimi yaratmışdı. Nə üçün? Çünki Ulu Öndərimiz çox gözəl bilirdi və görürdü ki, Azərbaycanın qarşısında duran bir nömrəli problem Azərbaycanın dövlət müstəqilliyini əbəd etmək, Doğma Qarabağımızı mənfur erməninin işğalından azad etmək. Bax, bu vəzifələr ümumxalq vəzifələridir. Bir halda ki, bu vəzifələr ümumxalq vəzifələridir. Bizim təşkilat da məhz bu ümumxalq vəzifələrinə təmənnasız xidmət etmək məqsədi ilə yaranıbdırsa, deməli, biz dövlətimizin arxasındayıq və bizim dövlətimizin də hər bir məmuru bizim təşkilata dəstək olmalıdır. Bizi rayonlarda ofislərlə təmin etməlidirlər. Bir çox rayonlarda icra başçılarının deməli xeyir duası ilə, dəstəyi ilə bizim ofislər var. Amma təəssüf ki, bəzi icra başçılarımız var ki, bizim təşkilata dəstək vermirlər. Bizim təşkilata, belə deyim sizə, bəziləri var ki, bir qeyri-ciddi münasibət bəsləyirlər. Mən xahiş edirəm ki, bu məsələdə də bizə, bütün icra başçıları bizə kömək etməlidirlər. Onların borcudur. Çünki cənab prezident vurgular ki, hər bir məmur xalqın xidmətçisidir. Elə bizim icra başçılarımız da, o cümlədən bizim özümüz də məmuruq. Bir ictimai təşkilat olmağımıza baxmayaraq, biz də xalqımızın xidmətçiləriyik. Hətta biz təkcə xalqımızın vətəndaşların yox, biz özümüz həm də dövlətimizin xidmətçiləriyik. Təmənnasız olaraq dövlətə xidmət edirik. Mən xahiş edirəm, bütün məmurlarımızdan